Xaçmazın Qaraçı kənd sakini Kamilə Əkbərova Quba rayonunun Dəlləli kəndində yerləşən və meyvə istehsalı ilə məşğul olan Dad Məhdud Məsuliyyətli Cəmiyyətdən şikayətçidir. Onun sözlərinə görə, cari ilin avqust ayının 3-də iş vaxtı traktorun qoşqusundan yıxılıb və bədən xəsarətləri alıb. Qabırğası sınan və ağciyəri zədələnən Kamilə xanım bir həftə xəstəxanada müalicə alıb. Hazırda ev şəraitində müalicəsi davam edir. Şikayetçi qadının sözlərinə görə, hadisədən sonra şirkətdən heç kim onunla maraqlanmayıb. Elə ona ən çox təsir edən də Dad Məhdud Məsuliyyətli Cəmiyyətin rəhbərliyinin biganə münasibətidir. Hazır apetdə, apetə çıxdım. Apet tərpəndə mən yıxıldım da. Yıxıldım qabırğam sını bir ağrıcı gəmizə dələm içərdə. Xəstəxanada yatmısınız? Hə, bir həftə yatdım. Mən bir həftə tamam oldu çıxartdılar. İndi ağırlarım güclər, yata bilmirəm gecələr. Daddan şikayetim odur ki, gəlib xəbər bilmirlər. Onda köməkli yoxdur da onlarda mənə. Tamam da. Qanda mənə gəlib maraqlanmırlar da. Demir ki, bu axır mənə pəhərləmdir də, onun gözünün qabağını yıxılmışam. Gəl bir maraqlanmır mənə. Bir də səhərə qədər yatmır, ağlayır, narahatdır yəni. Mənim də indi kezdə bir imkanım yoxdur, sosial yardım almıram, eləmirəm. Bir dən yoldaşım işləyir də. İmkanım yoxdur ki, apam tezdən bir də yoxlatdım, axı reseptim falan alım, eləyim. Əziyyət çəkir, qalıb belə. Kamilə Əkbərovanın şikayəti ilə bağlı Dad Məhdud Məsuliyyətli Cəmiyyətinin də mövqeyini öyrənmək istədik. Hazırda biz məhsənin qarşısındayıq və buradan açıqlama almağa cəhd göstərsək də təəssüflər olsun ki, müəssisədən hər hansı bir açıqlama verilmədi. Görünür, şirkət rəhbərliyinin nə deməyə sözü, nə də kamera qarşısına çıxacaq üzü yoxdur. Hüquqşünas Hümmət Əliyev isə bildirir ki, hər bir şirkət rəhbərliyinin xəsarət alan işçisi ilə maraqlanmaq əvvəla mənəvi borcudur. O ki, qaldı məsələnin hüquqi tərəflərinə bu araşdırma tələb edir. Mənəvi tərəfini dəyərləndirdikdə zərər çəkənin əgər iş zamanı başına hər hansı bir hadisə gəlibsə, nəinki işdə, hətta kənarda belə, yəni iş saatindən sonra baş gəlibsə, mənəvi tərəfində odur ki, yəni rəhbərlik öz işinin qeydinə qalan bir tərəf olaraq ona hər hansı bir maddi və ya mənəvi bir dəstək olmağı özünə bir vicdanı borc kimi qəbul eləyir. Hüquqi tərəfinə gəldikdə isə daxili nizam-intizam qaydalarını nəzarət edən polis orqanlarında tədqiqat və araşdırma işləri aparılır və işin xəsarətinə görə ona hüquqi rəy verilir ki, yəni işçi həqiqətənmi işə götürən tərəfindən yaradılmış boşluqlar əsasında, yəni əmək mühafizəsi tam təmin olunmadığı halda mı bu hadisə baş verib, yoxsa işçinin özünün səhlənkarlığı ucubatına baş verib. Yəni ona görə də bunu araşdırma zamanı, yəni araşdırmadan sonra qərar verilib rəy almaq mümkün olur. Məsələnin araşdırılmasına gəldikdə isə Daxili İşlər Nazirliyindən bildirildi ki, hadisə ilə bağlı Quba rayon polis şöbəsində araşdırma aparılır. Həmin məsələ ilə bağlı Quba rayon polis şöbəsinə müraciət daxil olub, hazırda rayon polis şöbəsinin təhqiqat bölməsində müvafiq araşdırmalar aparılır və yekunda məsələyə hüquqi qiymət veriləcək. Onu da bildirək ki, bu Dad Məhdud Məsuliyyətli Cəmiyyəti ilə bağlı ilk şikayət deyil. Bir müddət öncə şirkətin işçiləri əmək haqlarını ala bilmədiyi üçün narazılıq edirdilər.